15 gün davam edən böyük miqyaslı meşə yanğınları söndürülüb. Bu barədə Türkiyənin Meşə və Kənd Təsərrüfatı Naziri Bekir Pakdemirli özünün Twitter səhifəsində yazıb. Nazir Muğlanın Göyceğiz rayonundakı yanğının da nəzərə alındığını qeyd edib. Pakdemirli bu yanğınların Türkiyə tarixində ən böyük meşə yanğınları olduğunu bildirib. 28 iyulda başlayan və 15 gün davam edən tariximizdə ən böyük meşə yanğınlarının sonuncusu olan Muğla Göyceğiz yanğını da meşə qəhrəmanlarının böyük səyi nəticəsində nəzarət altına alınıb. Beləliklə, ölkəmizdə baş vermiş böyük yanğınların hamısı söndürülüb. Bu böyük fəlakətdə əziz millətimizlə də meşə üçün tək ürək olduq. Minnətdarıq. Başda hörmətli prezidentimiz olmaqla bizə dəstəyini əsirgəməyən ölkələrə, ictimai qurumlara və təşkilatlara, QHT-lərə təşəkkür edirik. Canımız yandı, nəfəsimiz yandı. Birlikdə cücərəcəyik. Əmin olun deyə nazir qeyd edib.